Maşdağa Tavaylıqda şəxsi özü üçün tikili paket dam örtüyü 3.25 sotda, bax tam dəqiq deyirəm, torpağın çıxarışıdır, yəni tam mülkiyyət çıxarışdır. Evə də kupça ala bilirsiniz, qeydiyyata düşə bilirsiniz, bank yolla ipoteka ilə götürə bilirsiniz. Görürsünüz ki, mətbəx mebelinin tək 5000 manat xərci var. Qiymətimiz çox təcili qiymətlə satışa çıxarılır 57 min manata. Yəni nəzərinizə çatdıraq ki, hörmətli izləyicilər, 57 min manata kupçalı həyət evi yoxdur. Baxın, bu isə qonaq otağı. Qonaq otağı 7-nin 4-ədir. Yəni 28 kvadratlıq qonaq otağıdır. Yəni evimizin daxili kvadratı isə 100-dən yuxarıdır. Baxın, şəxsi tikili özü üçün tikmədir. 3 sotun daxilində gir yaşa evdir. Şəxsi özü üçün tikilidir. Qiymət 57 min, real alıcıya da ev sahibi tərəfindən real qiymət endirimi olunacaq. Amma nəzərinizdə olsun ki, cüzi qiymət endirimi olacaq. Bu da həyət yanı sahəsi. Ünvanımız Maşdağa Tavaylıq. Çox da keçib burada çöl görünüşünü göstərdim. Qazı, su, işığı hər biri qaydasında. Həyətinə çox rahat şəkildə maşın daxil ola bilir. Qiymət 57 min manat. Bir daha qeyd edirəm ki, real alıcıda ev sahibi tərəfindən real qiymət endirimi olunacaq. Sağı solda sıx yaşayışdır. Və əlavə olaraq ehtiyat su çəninə qədər var. Sağ olun, sağla qalın.